Gənc istedadlı xanım Pikə Axundova, mən əvvəlcə ona Pikə xanım olaraq müraciət edirəm, amma əsl adı Pikədir. Pikə Axundova eyni zamanda konservatoriyada dərs deyir və bu yaxınlarda Gənclər İdman Nazirliyinin yolu ilə, xətti ilə üst tutdu İstanbula və bir gün nəzərdə tutulan konsert o qədər xoş oldu ki, onu 3 konsertdən sonra yalnız və yalnız buraxlar və dedilər, hökmən növbəti konsertlərlə sizi gözləyirik. Dünyavi bir ulduzumuzdan danışacağıq. Musiqimizin səsi qardaş Türkiyədən gəldi. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə piyanoşu bəstəkar Pikə Axundova konsert səfərindən qayıtdı. Artıq Mimar Sinan Gözəl Sanatlar Üniversitesi Dövlət Konservatoriyasının tərəfindən gəldi. Mən də bu dəvəti yəni məmnuniyyətlə qəbul elədim və mart ayının 25-də mən həmin adı çəkilən konservatoriyada solo konsertlə çıxış elədim. Çox uğurla keçdi konsert. Mən orada həm öz fortepiano əsərlərimi ifa edirdim və ondan əlavə də Rus və Avropa bəstəkarlarının əsərlərini də ifa edirdim. Həm yəni pianoçu, həm bəstəkar kimi özümü göstərdim və çox böyük uğurla, müvəffəqiyyətlə keçdi konsertim. Mən bu səfərə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi getmişəm. İstanbulda verdiyi solo konsertindən çox məmnun qalan Pikə təəssüratlarını bizimlə bölüşdü. Bir gün nəzərdə tutulmuş konsert proqramı tamaşaçıların istəyi ilə düz 3 gün keçirildi. Bax buna əsl uğur demək ola. Və bu uğurun nəticəsi kimi mən gözlənilmədən daha 2 konsert dəvəti də aldım. Belə ki, mən ayrı-ayrı konsert salonlarında mart ayının 29-unda 2 konsertlə də çıxış elədim. Deyim isə ki, çox belə böyük uğurla keçdi konsertlərim. Publika son dərəcə diqqətlə qulaq asırdı. Xarici ölkələrdə bir çox konsertlər verən Pikə Azərbaycan tamaşaçıları tərəfindən tanınmamağının səbəbini belə açıqladı. Mən heç vaxt şöhrət dalınca qaçmıram. Mən elə bir insanların sinifində oxumuşam. Mən Arif Məlikov kimi insanın məktəbini keçmişəm. Mən yəni heç vaxt ucuz tanınmağa qaçmıram. Mən yəni işlərimi görürəm. Niyə? Mən musiqi aləmində özümə görə tanınıram. İndi biraz xalq arasında tanınmaq üçün daha çox belə də populyar janrlarda yazmaq lazımdır. Yəni tanınmaq mənim üçün yəqin ki onlar da olacaq. Hamısı vaxt gəldikcə olacaq. Çünki mən yəni mənə dəvətlər olur, verilişlərdən, nə bilim kimlərindənsə, amma mən baxıram ki o mənim profilimə uyğun deyilsə mən onlardan yəni imtina edirəm. Çünki mən artıq bu sahəni seçmişəm özümə və mən öz yəni imicimə, öz profilimə həmişə sadiq qalmağı düşünürəm. Tanımayanlar tanısın. Bu Pikə Axundovadır. Hansı ki bəziləri kimi yalançı uğurlar yox, əsl uğurları qazanan bəstəkar.